Kamran Əliyev, siz hara baxırsınız? Bir ana kimi sizə müraciət eləyirəm. Bu ədalətsizlik nə vaxta kimi hökm sürəcək? Kanalımıza müraciət edən Həcər Fərəcova deyir ki, oğlu Orxan Fərəcbəyli Azərtoxum MMC-nin direktora Rövnəq Abdullayevin qohumu olan Məzahir Qasımov tərəfindən həbs elətdirilib. Onun müraciət etmədiyi adiyyatı qurum qalmayıb, lakin müsbət nəticə əldə edə bilməyib. Həcər xanım həmçinin qeyd edir ki, Bərdə rayon prokuroru Rəşad İskəndərov Orxanın işini ədalətlə araşdırmır. Son ümid yeri kimi ölkə başına müraciət edən Həcər Fərəcova oğlunun günahsız həbs edildiyini və bunun üçün də azadlığa buraxılmasını istəyir. Eyni zamanda Həcər xanım baş prokuror Kamran Əliyevə səslənərək baş verən qanunsuzluq qarşısında onun hara baxdığını sual edir. 2020-ci ilin may ayının 29-unda oğlum Orxan evdə yatmışdı. Əmrləri gəldi çağırdı ki, səni Qasımov Məzahir çağırır. Mən də gəlib oğlumu yuxudan qaldırıb göndərdim ki, git, gör nə deyirlər. Mənim ağlıma nə gələr ki, bu vəzifəli adam nə vəzifəsinə, nə özünə hörmət qoymadan oğlumu davaya çağırır. Aparıb öz fermasında 3 dənə əminin yanından alıb uşağı, aparıb kapalı şəraitdə fermasının içində oğlumu öz oğlu ilə möhkəmcə döyübdü, orada çürütmə çəkiblər oğlumu pis günə qoymuşdular. Biraz keçmiş oğlum gəldi, dedim Orxan səni kim bu vəziyyətə qoyub, kim niyə səninlə dalaşıb, dedi ki, mən Məzahirlə oğlu döyüblər. Dedim niyə, dedim mənim üstümə şəratırlar ki, içi sən açıb aparmışsan. Oğlum heç bir yarım saat keçməmiş gəldi, polislər oğlumu apardılar. Oğlumu tutdular, yüngül maddə ilə iş verildi. Məhkəməyə yaxın Rəşad İskəndərov işə gəldi, oraya prokuror gəldi. Bu da Məzahir Qasımovun müdürünün kürəkənidir. Burada ağır cinayət yazılıb, bunu göndərdilər Gəncəyə, oğluma 6 il yarım iş verdilər. Hörmətli Kamran Əliyev, siz hara baxırsınız ki, əgər bu prokuror cinayəti aşmalıdır, yoxsa cinayətkəri gizlətməli deyir ki, Məzahir Qasımovun pulunun hesabına mənim oğlumu türmədə çürütmək istəyirlər, mənim oğlumu tutublar, indi də əl çəkmirlər. Hər yana biz nə qədər şikayət versək də bizim şikayətimizə baxılmır. Oğlumu tutdurmaqla ürəyi soymayan Qasımov Məzahir sonradan qaynımı çağırıb, üstünə silah çəkib o, qaynımı döymüşdü. Ölümlə hədələmişdi. Polis şikayətimizə baxmaq istəyəndə gəlib dedilər ki, biz sizin şikayətinizə baxa bilmirik. Rəşad İskəndərov mümkün vermir, imkan vermir. Biz bilmirik kimə müraciət eləyək. Bu Azərbaycan ölkəsindən köçüb getmək imkanındayıq. Siz deyirsiniz ki, hörmətli prezident, siz deyirsiniz çiçəklənən Azərbaycanda. Azərbaycan çiçəklənməyibdir, burada çiçəklənməyib, bura Suriyadır. Mənə elə gəlir ki, bura Suriyadır, bura haradısa bilmirəm mən. Hörmətli Kamran Əliyev, sizin qanunlarınız nə Qasımov Məzahirə, nə də Rəşad İskəndərova keçmir. Heç biri keçmir də, bu qanunlarınız onlar üçün önəmli deyil. Onlar bizim həyatımızı qaraldıbdır, bizə zülm eləyirlər. Biz bilmirik kimə şikayət eləyək. Hörmətli Kamran Əliyev, siz prokuror qoyulanda biz sevinmişdik. Amma görünür yanılmışıq. Bizi burada əzirlər. Həyatımızı qaraldırlar. Bizim şikayətimizə baxılmır burada. Mənim müraciətim ulu öndərimizin layiqli davamçısı İlham Əliyev cənablarınadır. Azərbaycanın birinci xanımı Mehriban xanımadır. Sizdən artıq dərəcədə xahiş edirəm, mənə köməklik eləyəsiniz, mənə dəstək olasınız. Hörmətli prezident, sizdən artıq dərəcədə xahiş edirəm, bizi bu soyqırımın əlindən qutarın, bu soyqırımdan qutarın bizi. Ailəmizə qarşı çox haqsızlıqlar olur. Rəşad İskəndərov da bu haqsızlığın başında durur. Məzahir Qasımovun sözünü deyir ola. Cənab prezident, sizdən xahiş edirəm, artıq dərəcədə xahiş edirəm. Bir ana kimi tək qalıram mən bu evin altında. Oğlumu tutublar, tək qalıram. Mən indi də qorxuram. Mən indi qorxuram ki, Məzahir Qasımov gəlib məni evimdə öldürtdürər. Baş prokuror Rəşad İskəndərov onu örtbasdır eləyər. Yəni mənim qanımı batırar. İndidən mən deyirəm ki, əgər mənim başıma bir iş gəlsə, bunu Rəşad İskəndərov eləmiş olacaq. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini dərc etməyə hazırıq.